20 illik əməyim olan At Ocağı qədər əziz Ativitel kanalından öz istəyimlə xahiş edirəm. Məni tutduğum vəzifədən azad edəsiniz müraciəti ilə ayrıldım. Olan yazır ki, bu sözləri Aparativ Suali Əlizadı Instagram hesabında yazıb. 2 aydır bilib-bilmədən danışanlar, yazanlar, yozanlar bilin ki, münasibətlər hörmətli, qərarlar sayğı duyularaq gözəldir və biz də belə ayrıldıq. Çünki mən qərarlarımı verərkən nə şişiba da verərəm, nə də kebabı. Hər şey ölçüdə gözəldir. İşimi, sənətimi, səhnəmi, məni sevib gözləyən bu 2 ay ərzində axtaran tamaşaçımı çox sevirəm. Yeni mövsümdə bütün həmkarlarıma və özümə bol şans arzu edirəm. Tezliklə görüşərik, deyə aparıcı qeyd edib.